Heydər Əliyev Mərkəzində Qarabağ Futbol Klubu 30 Mövsüm Səfərdə adlı sənədli filmin təqdimat mərasimi keçirilib. Mərasimdə hökumət rəsmləri, Bakı Media Mərkəzinin rəhbəri Arzu Əliyeva, idman ictimaiyyətinin nümayəndələri və mədəniyyət xadimləri iştirak ediblər. Filmdə Qarabağ Futbol Klubunun yerli çempionatda və Avrokuboklarda uğurlu çıxışı, Ağdam rayonunun Ermənistan Silahlı Qüvvələri tərəfindən işğalından sonra İmarət Stadionunun taliyi, köhlən atların sabiq futbolçusu Azərbaycan milli qəhrəmanı Allahverdi Bağırovdan bəhs olunub. Mədəniyyət Nazirliyinin Salnamə Film və Azərbaycan Filmin ortaq layihəsi olan 4 hissəli filmdə xarici jurnalistlərin və futbolçuların İmarət Stadionu, Qarabağ Klubu ilə bağlı hazırladıqları materiallar və onların fikirləri də yer alıb. Bizim Avropa yarışlarımızda neçə klubumuz varsa, bütün klubun azarkeşləri bir olurdular. Sanki təkcə bizim Avropa oyunlarında bütün klubların azarkeşləri dost olurdular və gəlirdilər bizim azarkeşimiz olurdular. Və bu da məni həmişə əsl bir Azərbaycanlı olaraq qürurlandırırdı. Futbol klubunun tarixini bir film üzərində insanlığa anlatmaq məncə özü çox möhtəşəm bir ideya və layihədir. Çünki doğrudan da Qarabağın hekayəsi dünyada təkrar olunmaz bir hekayədir. Dünyada heç bir klub yoxdur ki, bombalar altında, heçlik altında həyata başlasın, Avropa qapılarına dayansın və Avropayı fəth etsin.